özündən razı şou əhli. Zaman olubsa heç bunu da tapmamışsan. İndi deyirsən ki, mən bunun yanında oturmaram. Bundan mazud hissi gəlir. Sərt tənqid. Mən oxuduğum mahnıları görsən ki, bərbat bir şeydir. Özlərinə yaraşdırmadıqları mahnıları oxuyurlar. Ömür boyda oxumaram. Biraz müddət keçəndən sonra dedim ki, niyə də yox. Hüseyn Dəryanın keçmiş duet ortağından gözlənilməz etiraf. Haqsız qalmaqalları oldu. Məni demək olar ki, qapıdan qovdu. Şənbə günü saat 18:00-də. Sayqa ilə.